Milli Elmlər Akademiyasında ilk dəfə magistratura və doktorantura məzunları üçün məzun günü keçirilib. Tədbirdə idarə heyəti, məzunlar və valideynlər iştirak edib. AMİA-nın prezidenti İsa Həbibbəli məzun və valideynlərə əlamətdar gün münasibətilə təbrik edib. Gələcəkdə yeni kadrlar hazırlanması və işə götürülməsinin vacibliyini də vurğulayıb. Tədbirdə Ulu Öndər Heydər Əliyevin gənclər siyasəti ilə bağlı video material təqdim olunub. Sonda Akademiyanın marşı səsləndirilib. Xalqımız əsirləndir. Yeni nəsil qarşısında yeni vəzifələr biz sizə. Azərbaycan elminin çox böyük simaları olmuş dünyada çox gözəl bir fürsət yaradı. Magistrantların məzun günü Azərbaycanda müasir gəncliyin inkişaf səviyyəsinin bir göstəricisidir. Bunların içərisində cəmiyyət həyatının ən müxtəlif sahələrində işləmək üçün özünü istiqamətləndirənlər, eyni zamanda akademiyada qalıb elm fəaliyyətini davam etdirənlər də vardır. Bu ilki məzunlarımızın bir çoxu doktorantura ilk imtihanları verib yüksək nəticələr qazanıblar. Hesab edirəm ki, gənclik və bugünkü magistrlar Azərbaycan akademiyasının, Azərbaycan elminin gələcəyi olacaqlar.